başında çətin qalxdım, ucalım, Xocalım, ay Xocalım. Ağzından alov saçan silahlar yedi səni. İştahlar, nəfslər, tamahlar yedi səni. Bağışlanmaz, yılmaz, günahlar yedi səni. Göydə Allah'dan, Allahsızlar yedi səni. Heç Allah götürərmi, qisasını göz alır. Xocalım, ay Xocalım. Neçə ki yer üzündən, yamanlar istər yaşar. İçi dolu qurd olan, nankör xəbislər yaşar. Dumanlı beyinlərdən, dumanlı hisslər yaşar. Neçə ki şeytanlar, cinlər, iblislər yaşar. Gərək hər gün, hər saat, yağlardan öc alar. Xocalım, ay Xocalım. Yelbeyin eləməmiş, sevincimi, dərdimi, bir-birindən seçməmiş, mərdimi, namərdimi, əjdahalar əlindən qurtarmamış yoxluğu, Tanrının qırmaçına döndərməmiş yoxluğu. Qoy gəlməsin ölümü, qoy çatmasın əcəli, Xocalım, ay Xocalım, Xocalım, ay Xocalım. Dumanlar üstündən, qızılı qalmasın. Çağır da qalmasın, bax belə mənələr. Valla, ağrım başı, qabaqdan atdı. Namus qeyrətimiz qatdan yoldan. Evləri yandırdılar, qocalara qırdılar, baxmadılar qadına, yandırdılar, yaktılar, körpələrin izlə də bayraq edib taxdılar, qar altında qalan qurd quşa yem oldular. Yerlə eksan etdilər Xocalını, ay Allah, dözər mi bu naləyə, yerdə, göydə, ay Allah, bu günahsız körpələr qurban getdi, ay Allah. Bu xalqın ən acı xatirəsidir. Xocalı qəlbləri yandı əbədi. Dağlı meşəsi ilə, buz insanı ilə. Xocalı tarixə döndü əbədi körpə varlıqların cəsədləri ilə. Bu artıq tarixin qanlı yarası, acı yarası. İllər keçsə belə yadda qalacaq. Azər xalqının zindət yarası. Bu dərd bağrımızı dağlayacaqdır. 10 ildə, 100 ildə, 1000 ildə kilsə, 100 şəhiddir, sən 1000 yandırırsən, Xocaları verir, ağlayacaq. Bir qədər sarsıtdı bizi, bu qədər titrətdi dizlərimizi. O gecə qəfildən bir xəbər gəldi, bir xalqın əyilməz biri əyildi. Şaxtalı, sazaqlı o qış gecəsi körpə balaların başı kəsildi. Dünyanın ən böyük bir faciəsi nədən bu millətin başına gəldi? O gecə yatmışdı başda duranlar.
baş komandan İlham Əliyevin rəhbərliyi və uğurlu siyasəti nəticəsində Azərbaycan